Salam, inisiativdə xoş gördük. 27 avqust bu saat olan xəbər buraxılışını təqdim edirik. Heydər Əliyev fondu Bakıda və regionlarda olan uşaq evlərinin, eləcə də pensiya yaşına çatmış şəxslər üçün sosial xidmət müəssisəsinin sakinlərinə növbəti dəfə sevinç bəxş edib. Fondun prezidenti Mehriban Əliyevanın tapşırığı ilə Bakı, Şəki, Gəncə və Lənkərandakı uşaq evləri, eləcə də Bakının Bilgəh qəsəbəsində yerləşən pensiya yaşına çatmış şəxslər sosial xidmət müəssisəsinin sakinləri üçün nahar süfrələri və əyləncə proqramı təşkil olunub. Onlara fondun müxtəlif hədiyyələri çatdırılıb. 2004-cü ildən fəaliyyət göstərən Heydər Əliyev fondu valideyn himayəsindən məhrum olan uşaqlar, eləcə də yaşlı nəslin nümayəndələri üçün mütəmadi olaraq tədbirlər təşkil edir. Kimsəsiz uşaq və ahılların sosial müdafiəsinin gücləndirilməsi onların asudə vaxtlarının səmərəli təşkili baxımından layihələr həyata keçirir. Bu kateqoriyadan olan insanlar əsl ailə qayğısı ilə əhatə olunur. Fond tərəfindən aparılan ardıcıl tədbirlər, reallaşdırılan layihələrlə yanaşı Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva, fondun vitse prezidenti Leyla Əliyeva kimsəsiz uşaq və ahılları daim ziyarət edirlər. Onların gündəlik qayğıları ilə maraqlanırlar. Doğmalıq sevgisi ilə əhatələnən bu insanların istər bayramlarını, tətil günlərini, istərsə də asudə vaxtlarını fondun nümayəndələri ilə birlikdə keçirmələri ənənə halına çevrilib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 26-sı saat 22:20-də Şəmşəddin rayonunun Çınarlı kənd ərazisində yerləşən mövqeylərindən Tovuz rayonunun Köxa Nəbi kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeylərini avtomat və pulemyotlardan istifadə etməklə atəşə tutub. Müdafiə Nazirliyindən trendə verilən məlumata görə cavab atəşi ilə qarşı tərəf susdurulub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altında. Son vaxtlarda ölkədə koronavirus pandemiyasına yoluxanların sayında kəskin artım müşahidə edildiyindən vətəndaşlarımızın bu xəstəlikdən qorunması və onun geniş yayılmasının qarşısının alınması məqsədi ilə paytaxt Bakı şəhərində kompleks tədbirlər həyata keçirilir. Bu barədə Bakı şəhər icra hakimiyyətinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, bu tədbirlər çərçivəsində sabah avqust ayının 28-i səhər saatlarından etibarən şəhərin mərkəzi və qəsəbələrdəki əsas küçə, prospekt və yollarda xüsusi kimyəvi maddələrlə növbəti dəfə əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Bununla əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksikliyini nəzərə alaraq, sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarixdə küçəyə çıxmamaq xahiş olunur, deyə məlumatda bildirilib. Biləsuvarda saxlanılan 7 nəfərdən ümumilikdə 3 kiloqramdan artıq narkotik vasitə və psixotrop maddə aşkarlanıb. Onlardan biri müxtəlif növ narkotik və psixotrop maddələrin satışını sosial şəbəkədə hesablar vasitəsilə həyata keçirilmiş. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin Lənkəran Regional Qrupundan verilən məlumata görə Biləsuvar rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Bakı şəhər sakini Ziyad Baquddinov Biləsuvar rayonunun Xırmandalı kəndi ərazisində saxlanılıb. Keçirilən baxış zamanı onun əlindəki çantadan ayrı-ayrı plastik qablarda ümumilikdə 3 kiloqramdan artıq narkotik vasitə heroin və əlavə olaraq 300 qramdan artıq psixotrop maddə metamfetamin aşkarlanıb. Aparılan araşdırmalarla Baqauddinovun həmin narkotik vasitə və psixotrop maddələri xarici ölkələrdən birinin vətəndaşı vasitəsilə əldə etdiyi müəyyən edilib. O da müəyyən edilib ki, Baqauddinov əldə etdiyi narkotik vasitə və psixotrop maddənin satışını sosial şəbəkələrdə yaratdığı müxtəlif hesablar vasitəsilə təşkil edilmiş. Avqustun 26-sında Daxili İşlər Nazirliyinin Qida Təhlükəsizliyi Agentliyinin və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin nümayəndələri Bakı şəhərində və Respublika ərazisində 3 toy şənliyinin monitorinqini həyata keçirib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə monitorinq bir şadlıq sarayında 2 şəxsi həyatyanı sahədə keçirilən şənlikləri əhatə edib. Monitorinqlər nəticəsində toy şənliklərinin keçirilməsində xüsusi karantin rejimi qaydalarını bozduqlarına görə 3 nəfər İnzibati Xətalar Məcəlləsinin 211-ci epidemiya əleyhinə rejimin sanitariya, gigiyena və karantin rejimlərinin pozulması maddəsinə əsasən cərimə olunub. 12 nəfər COVID-19 pasportu olmadığına görə şənliyə buraxılmayıb. Gələcəkdə regionlarda məişət zorakılığından zərər çəkmiş şəxslər üçün yeni sığınacaqların təşkili nəzərdə tutulur. Bu barədə trendin sorğusuna cavab olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat katibi Fazil Talıbov məlumat
məlumat verib. Məlumatda qeyd olunub ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin həssas əhali qruplarından olan şəxslər üçün sığınacaq və sosial reabilitasiya müəssisəsi fəaliyyət göstərir. Müəssisədə məişət zorakılığından zərər çəkmiş şəxslərin sosial reabilitasiyası şöbəsi də mövcuddur. Ötən ay açılışı olan və 30 nəfər üçün nəzərdə tutulan şöbədə məişət zorakılığından zərər çəkmiş şəxslərə sığınacaqla təmin olunmaqla bərabər psixososial dəstək və məsləhət yardımı xidməti göstəriləcək. Həmin şəxslərin sosial reabilitasiyası sosial statuslarının bərpası istiqamətində fərdi iş planı üzrə ardıcıl işlər aparılacaq. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bugün Bosniya və Hersegovinaya rəsmi səfərə gedəcək. Səfər zamanı ölkələr arasında ikitərəfli əlaqələr müzakirə olunacaq və əməkdaşlığın dərinləşdirilməsi üçün tədbirlər görüləcək. Prezident Erdoğan Bosniya və Hersegovina səfərindən sonra ölkə prezidenti Milo Çukanoviçin dəvəti ilə 28 avqust tarixində Montenegroya rəsmi səfər edəcək. Montenegroda keçiriləcək danışıqlarda ikitərəfli münasibətlər və əməkdaşlığın daha da inkişaf etdirilməsi imkanı müzakirə olunacaq. Hər iki səfər zamanı digər regional və beynəlxalq mövzular barədə fikir mübadiləsi aparılacaq. Amerika Birləşmiş Ştatlarının hər yerində Kabildə törədilən terror aktında həlak olanların xatirəsinə dövlət bayraqları endiriləcək. TAS xəbər verir ki, bu barədə Ağevin mətbuat katibi Jen Psaki keçirdiyi briefingdə məlumat verib. Qeyd edək ki, Kabil havalimanı yaxınlığındakı partlayışlar nəticəsində 12 Amerika əsgəri də daxil olmaqla ən azı 90 nəfər ölüb. Rusiyanın Vektor Dövlət Virusologiya və Biotexnologiya Araşdırma Mərkəzinin mütəxəssisləri koronavirusun delta ştammının suda sağ qalma müddətini araşdırıblar. İzvestiya qəzeti xəbər verir ki, araşdırma nəticəsində məlum olub ki, digər ştamlar kimi delta suda 72 saata qədər yaşaya bilir. Lakin o da vurğulanıb ki, virusun 2 gündən çox suda yaşaya bilməsi çayda və ya dənizdə çimən insanın yoluxmasına səbəb ola biləcəyi anlamına gəlmir. Vektora görə bununla bağlı hələlik heç bir dəlil yoxdur. Hatırladaq ki, keçən il mərkəzin mütəxəssisləri içməli və dəniz suyunda SARS-CoV-2 virusunun canlılığını öyrənmişdilər. Daha sonra 1, 3, 24, 48 və 72 saat ərzində müsbət 4 dərəcə temperaturda saxlanılan içməli su nümunələrində koronavirusun ömrü ilə bağlı nəticələr əldə edilmişdi. Bu saata olan xəbər buraxılışını təqdim etdiyi gözünüzdən müğayət olun, görüşərik.